bugüne kadar yani talih siz yani bir dedim show business'te önde değilsiniz. Sebep neydi buna? Öyle müəllimlerin adlarını çektiniz ki. Sebep itkiler. Hayatınızdaki itkiler. Mikrofon yakın. Sebep itkiler. Atamın anamın dünyadan köçməyi ona göre bir müddət oxumadım. Allah rahmet eylesin. Rahmet. Atan ananı. Atam, anam, xalalarım, dayım. Hamı bir vaxtda. Necə yani? Atam xərçəng xəstəliyindən, anam, xalalarım da daimda bir ayın içində koronadan. Pandemiya dövründə. Pandemiya dövründə. O lənətə gəlmiş pandemiya çox canları aldı. Bir neçə ailə, bir neçə, dört nəfər saydınız, üç nəfər. Dört nəfər. Atamdan beş nəfər. Atanız da pandemiyada. Yox, atam ondan öncə rəhmətə getdi. Dört nəfər ailə üzvünü ananız pandemiyada itirmişsiniz bir ayın içində. Ona görə oxumadım bir müddət, ümumiyyətcə sənətdən uzaqlaşmışdım. Alma xanım əsirdi məni. Həyata qayıtmaq lazım. Kimdən, kimdən qalırsan? Tək qalırım. Tək. Bacı, qardaş, xeyr. Heç kim yoxdur. Yox, uşaq vaxt bacım olub, o da rəhmətə gedib. Nə danışırsan? Atanız neçə yaşında itirmişsiniz? Atam 50 yaşında, anam 56 yaşında. Tək övlad idiniz. Birdən-birə hamını itirdiniz. Siz özünüz yoluxmuşdunuz o virusa, yəni siz. Bu vaxtda, hə, əlbəttə. Yəni siz necə keçirdiniz? Elə ağır. Tam, çünki mama rəhmətə gedən vaxt elə o bu havada deyildimiz xəstəliyimin. O vaxtı pandemiyanın ən ağır dönəmlərində hətta dünyasını dəyişənləri görməyə icazə vermirdilər, vidalaşmağa icazə görmədin ananı. Xəstəxananın qapısında ancaq. Bu vaxtı yadımdadır da, sabun su da idardadır. Allah heç kimə qismət eləməsin bu həyatı. Amma həyatdır da, həyatda hər şey olur. Gərək əl-axsus da belə sənəti var. Gərək ruhdan düşməsində biz çalışırıq ki, yanında olaq. Belə bir söz var ya, Allah heç kimə çəkə bilmədiyi bir yükü verməz. Amma bir anda, bir ayın içində həm ananı, həm xalalarını, həm dayını, ondan öncə atanı, ondan öncə bacını itirmək. Ya sözsüz bu isyan deyil, əstağfurullah, Allah isyan etmərik. Amma çox çətin. Həlim sən ayaq üstə dura bilmirsənsə. Mən inansız, mən ona heyrətlə baxıram ki, insan bu qədər dərdi bir anda necə çəkə bilər. Mən olsaydım, İraq olsun, bəlkə də dəri olmuşdum. Buna baxmayaraq, o hələ də yəni, bu həyatda pozitiv qala bilir. Bu qədər itkiyə baxmayaraq. Tək qalır. Biri var, bəli, çox itki itirirsən, amma ən azından çiyin yoldaşın olur. Adetən, ya bacın, ya qardaşın. Ən çox gülən adamların ilə ən böyük dərdləri olur. Yəni, onlar, o bir misal var, kimdə nə yoxdur ondan. O, ən çox gülən adamlar o, olmayan şeyi göstərməsi, sanki mən belə pozitiv. Tək yaşayırsan. Bəli, tək yaşayıram. Öz evinizdə yaşayın. Öz evimdə, bəli, öz evimdə. Biz necə pul qazanırsan? Ali, yəni məclislərə gedirəm, rayonda belə obyekt deyək də. Obyektimiz var. Sən özün Cəbrayıldan adamam. Əslən Cəbrayıl, atam anam Cəbrayıl rayonundandır. Bəli, amma özüm mənim babam Beyləqanda ilə bir ki, polisin avto belə deyək də yol patrulunun rəisi olduğuna görə biz ora getmişik. Yəni orada qalmışıq. Beyləqanda. Bəli. Bacınız neçə yaşında rəhmətə gedir? Uşaq idi. Adam o evdə tək qala bilməzdi. Təhli çətindir, əlbəttə ki. Yəni, mən həmişə deyirəm ki, nə qədər əmi də, dayı da, xala da, bibi də olsa, bir dənə valideyn yerin vermir. Çünki insan nə qədər şəkillə danışar, insan nə qədər... Yəni, söhbət ondan getmir ki, valideyn, mən valideynin pulu ehtiyac deyil, şükür Allah, özümüz qazanırıq. Bir dənə quru nəfəs bəsdir də. Şəkillə deyirsən, nə qədər danışmaq olar? Şəkilini atanın, ananın şəkilinə baxanda, danışanda nə danışırsan? Hansı sözləri deyirsən? Valla nə eləyirəm? Məsəl üçün, belə deyim də, harasa bir balaca doğurum olsa gedirəm onunla bölüşürəm orada. Anamla bölüşürəm. Anamla danışıram. Elə olur gecə də gedirəm. İcazə alırsan. Nə bilim, çətindir. Cavan, ikisi də ən çox təsir eləyən odur ki, valideynin, belə deyim də, cavan və əzabla rəhmətə getməyi insana çox pis təsir eləyir. İkisi də əzabla, ata da,
Və ata da, ana da, ikisi də dərdlə bir övlad toyu görməmək. Mənim anam yazısında, qəbirdaşında bir yazı var. Həyatda kimsəsiz arxasız qalan bir oğul balamı qoyub getmişəm. Qismətdir yenə də Allah bütün bu valideynlərə can sağlığı versin. Olur, dünyadan köçənlərə rəhmət eləsin. Bəli. Yəni onu yazmışam, məsələn ona kim öz qulaq asan insan, nə bilim, mən özüm o gün Valma xanım atdım, söz baxımdan nə bilim, onu təsəvvür edirəm də dünyama qaranlıq çökür anda təsəvvür edəndə məzarda sən. Mən onu, ha birdən o qıda pis oluram ki, necə yəni, mən heç vaxt gəlməzdi ki, mənim başıma bunlar gələr də, yəni, niyə də, niyə belə oldu? Qismətdir də. Pandemiya, COVID. Qismət. Çox dəyərli sənətkarları, çox dəyərli insanları, qohumlarımızı, hər kəsin yaxınlarını əlindən aldı, amma ananı, atanı itirəndə bəlkə də onunla vidalaşdın, amma ananı itirəndə heç vidalaşa da bilmədin. Yox. Yani, bir ay görmədim. Bir ay görmədim. Bir telefonla danışdım axırıcı və bir ay görmədim. İndi sən Alma xanım sağ olsun, dəstək olur Tahiriyə. Çox sağ olsun. Çox sağ olsun. Anan, atan görür səni. Və sən rəngərəng sərverişi olaraq, ən baxımlı kanal, ATV kanalı olaraq öz adımızdan deyə bilərik ki, hər zaman dəstəyik. Çox sağ olun. Hər zaman qatlarımız açıqdır. Və sən uğurların çox olduqca valideynlərinin də ruhu şad olacaq. Evə gedib şəkilə baxıb danışarkən bizdən də danışarsın. Allah köməyiniz olsun. Təşəkkür edirəm. Nə bilim, mən Alma xanımla 2017-ci ildən, yəni belə deyim də, bir bazı qardaş kimi o qədər yaxın olmuşam. Mən demək olar ki, elə hər gün biz bir yerdə Alma xanımın yoldaşı. Yəni Alma xanım ata evindən çıxıb belə mən ürəyim istədiyim vaxt gedirəm o evdə, otururam çörəyimi də yeyirəm. Yəni o qədər ki mən o evdə belə dediyimdə o hörməti, o qayğını göstərirlər. Vüqar müəllim sağ olsun vallahi. Ananın sən ifanda ən çox sevdiyi mahnın var idi mi? Çünki bunu səndən istəyirdi ki oxu mənim üçün. Onu sən ən çox onun üçün hansı mahnı, hansı muğam oxuyardı? Amma Seyca o, ən çox Seyca xoşdurdu. Ana Seyca oxurdu. Elə oxuyanda da axırıza və də... Getir mikrofonu. Getir mikrofonu. Onun bizə baxdığını düşünərək. Onun bax, sevdiyi bir mahnı. Heç bir zaman... Heç bir zaman ola bilməz ki... bir... bir ata, bir ana... dünyasını dəyişsin. Biz müsəlmanıq. Və bu dünyadan bir xəbəri olmasın. Xəbərdardılar ruhlar, ruhlar qiyamət gününə qədər vardılar və ananın yeganə sevgidir ki, ananın balaya olan sevgisinin adına şəfqət deyirlər. O şəfqət ki, qarşılığı olmadan, heç bir qarşılıq güdmədən sevilir, hətta ona ziyan olsa belə sevilir. Allah bütün xanımlara o hissi versin, ana olmaq hissini, o qismət eləsin, övladı olmayan insanlara da Allah övlad qismət eləsin. Dünyasını dəyişən valideynlərə, rəhmət qalanlara can sağlığı versin, amma Talib bugün bizdən aldım. Mən ilk dəfədir ki, qonağımız danışır, Aysir mənə baxır, mən deyirəm, yox, sən danış. Sənin həyatınla bağlı çox qısa da olsa mənə məlumat vermişdilər, amma bu qədərini bilmirdim. Və pandemiya dedin, can itkisi dedin. O günlər yadaşdı. O günlər doğrudan da çox ağır bir günlər idi. Böyük sənətkarlar itirdik. Və həmin zaman bizim, mənim bu layihəyə görə tanımamışam mən o insanı. O sözün əsli mənasında qardaşdı mənə. Pənah da atasını məhz o pandemiya dövründə itirmişdi. Pənah Eldaroğlu, Allah
Eldar müəllimə də qəni-qəni rəhmət eləsin. Allah Pənanın anasına can sağlığı versin. Sevdiklərimizlə sınandıq. Bəli, çox çətin andı bu. Çünki adam bir övladlıq borcu var ki, adam deyir ki, sən bir övlad olaraq borcunu yetirməlisən, yerinə yetirməlisən də müəyyən şeylər var onları. Ümumi planda saxlayın, xahiş edirəm kadrı. İstəmirəm yaxın planda verəsiniz. Ha. Bunları etmədiyin an elə bir özün özünə deyirsən ki, kaş ki bunu edərdim, amma həyatdır, qismətdir. Bu həyatda düzgün yaşamaqla, bu həyatda düzgün addımlar atmaqla, bütün günü işləməklə əmin ol ki, anana, atana dünyasını dəyişsələr belə bir xeyrin dəyəcək. Ən az onların ruhları şad olacaq sənin üçün. Ən axın zəfə ananı nə vaxt görmüşsən, atanı nə vaxt görmüşsən yuxuda? Mikrofona danış. Demək olar, elə hər gün görürəm. Çünki insan həyatda düşündüyü şeyi çox görür yuxuda. Mənim yəni yadımdan çıxmır, yəni çıxarda bilmirəm. Yuxuda görürsünüz, nə danışırsınız? Nə bilim, adı məsəl üçün bir rayona getməliyəm. Yuxumda ehtiyatlı ol. İşarə. Həmişə də bir sözü var. Anam qurbandır. Valideyn övladından nigaran, ən çox hansı övladından nigaran gedirsə, ən çox onun yuxusuna girir. Biz ailədə 4 uşağı. Mən atamı görə bilmirəm yuxuda, dünyasını dəyişəndən sonra. Çünki məndən çox rahat idi. İki bacım və qardaşımdan nigaran getdi. Ən çox da onlar görür onu yuxusunda. Çünki onlara işarə verir. Ruhu hələ darıxır burada. Çünki o evləndirməyib oğlunu, oğlunun uşaqlarını görə bilmədi, tək qaldı. Buyur. Mənə bu həyatı bəxş edən insan sənin yoxluğun yamandır inan. Həyatım olubdur ayağına talan, sənsiz bu dünyanın marağı yok. Hayatım olubdu ayağına talan, sensiz bu dünyanın marağı yoktu. Dizine baş koyan kaşı bir an öpüp koklayaydım ayağına. Çökür anda tesevvür eden de mezarda sen. Vaksız bu gidişin yandırır beni. Saçlara salmışam kederden deni. Kim ayrı seni, sensiz bu dünyanın marağı yoktur. Maksız bu gidişin yandırır beni. Sensiz bu dünyanın marağı yoktur. Ay görsen